Qayıdışın ilk addımı burada 2016-cı ildə Cəbrayılın Cocuq Mərcanlı kəndində atılmışdı. Uğurlu hərbi əməliyyatlar nəticəsində qəsəbə nəzarətimizə qayıtmış və böyük qayıdış reallaşmışdı. İkinci Qarabağ müharibəsində 2020-ci ilin 4 oktyabrında isə işğalçı Cəbrayıldan tamamilə qovuldu və bugün tarixi ədalətin daha bir təntənəsinə şahidlik eləyirik. Böyük qayıdış addım-addım davam eləyir. Cəbrayıl rayonunun Horovlu kəndində bərpa işləri davam edir. Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında Prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev dövlətimizin başçısına və birinci xanıma kənddə görülən işlər barədə məlumat verdi. Kəndin təməli 2023-cü il mayın 4-də Prezident İlham Əliyev tərəfindən qoyulub. Layihələndirilən ümumi ərazi 248 hektardır və perspektivdə bu kənddə 3470 nəfərin yaşaması nəzərdə tutulub. Birinci mərhələdə Horovluya 1395 nəfərin köçürülməsi üçün 334 fərdi evin hörgü işləri tamamlanıb, hazırda xarici və daxili bəzək işləri görülür. İnşa olunan evlər 2, 3, 4 və 5 otaqdan ibarətdir. Həmçinin burada məktəb binası, uşaq bağçası və yaşa obyektlərinin tikintisi davam etdirilir. Diqqətə çatdırıldı ki, kəndin dayanaqlı su təchizatını təmin etmək məqsədi ilə burada əvvəllər mövcud olmuş kəhrizlərin bərpası üçün layihə də həyata keçirilib.
Elm və Təhsil Naziri Emin Əmrullayev dövlətimizin başçısına və birinci xanıma məktəbdə yaradılan şərait barədə məlumat verdi. Açılışı olan Mehdi Mehdizadə adına Cəbrayıl şəhər 960 şagird yerli tam orta məktəbin tikintisi Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramına uyğun olaraq aparılıb. Məktəbin layihəsi 960 şagird yerliyi olmaqla 2,71 hektar ərazini əhatə edir. Binada 5 inzibati otaq, rəsmi otağı, musiqi otağı, məktəbə qədər hazırlıq otağı, STEM otağı, iki kimya, iki fizika, iki biologiya laboratoriyası, texnologiya otağı, çağırışa qədərki hərbi kabinet, tibb otağı, iki informatika otağı, açıq çoxnövlü idman meydançası, voleybol meydançası, kitabxana, 430 yerlik akt zalı, idman zalı və 120 yerlik yeməkxana mövcuddur. Qeyd edək ki, Ermənistanın Azərbaycana qarşı 30 ilə yaxın davam edən hərbi təcavüzü nəticəsində işğal olunan rayonların təhsil infrastrukturu da tamamilə dağıdılıb. İşğaldan azad edilən ərazilərdə təhsil infrastrukturunun bərpası istiqamətində Prezident İlham Əliyevin müvafiq sərəncamları və tapşırıqları ilə hazırda mühüm işlər görülür. Bu, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramında əksini tapıb. Tədbirlər planına əsasən Elm və Təhsil Nazirliyinə 2022-2026-cı illərdə ərazi planlaşdırma sənədlərinə uyğun olaraq, yaşayış məntəqələrində təhsil müəssisələrinin tikintisi və bərpası ilə bağlı təkliflərin hazırlanması tapşırılıb. Azərsun Holding şirkətinin müşahidə şurasının sədri Abdulbari Gözəl dövlətimizin başçısına istehsal kompleksi haqqında məlumat verdi. Qazlı və qazsız su, soyuq çay, soyuq qəhvə, limonadlar, təbii meyvə şirəli içkilərin istehsal ediləcəyi müəssisənin illik istehsal gücü 250 milyon pet şüşə, 350 milyon alüminium tənəkə qutu təşkil edəcək. Ölkəmizdən valyuta axınının qarşısının alınmasına töhfə verəcək alkoqolsuz içkilərin istehsalı kompleksi müasir və dayanıqlılıq prinsiplərinə uyğun avadanlıqlarla təmin ediləcək.
müəssisədə alternativ enerji mənbələrindən istifadə olunacaq. Tam istehsal gücü ilə fəaliyyətə başladıqdan sonra kompleksdə Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində Cəbrayıl şəhərinə qayıdacaq 300-ə yaxın sakinin işlə təmin edilməsi nəzərdə tutulur. Alkoqolsuz içkilərin istehsalı kompleksinin istismara verilməsi üçün ilkin mərhələdə 35 milyon manat həcmində investisiyanın qoyuluşu nəzərdə tutulur. İcaz Məhdud Məsuliyyətli Cəmiyyətinin təsisçisi Səfər Sadıqov dövlətimizin başçısına müəssisə haqqında məlumat verdi. Müəssisə 3 sahədən damazlıq yumurta, inkubator və yem fabriklərindən ibarət olacaq. İlkin olaraq yaradılacaq 24 damazlıq yumurta istehsalı sahəsində illik 24 milyon damazlıq yumurta istehsal ediləcək. Bununla yanaşı saatda 40 ton istehsal gücünə malik yem fabriki və inzibati bina qurulacaq. Həmçinin soyuducu ambar və illik 24 milyon yumurta tutumuna malik inkubasiya fabriki fəaliyyət göstərəcək. Bütün istehsal zamanı müasir avadanlıqlardan istifadə olunacaq. Müəssisədə istehsal olunan məhsulun keyfiyyətinin daim nəzarətdə saxlanılması məqsədi ilə ən müasir avadanlıqlarla təchiz olunmuş laboratoriyada fəaliyyət göstərəcək. Bu layihə üzrə 150 daimi iş yerinin yaradılması nəzərdə tutulub. İqtisadiyyat Naziri Mikayıl Cabbarov dövlətimizin başçısına və birinci xanıma sənaye parkında görülən işlər barədə məlumat verdi. Litvanın Dominari şirkəti Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının rezidenti kimi qeydiyyat alınıb. Şirkət tərəfindən 5 mərhələdən ibarət mebel klasteri layihəsinin həyata keçirilməsi nəzərdə tutulur. İlkin mərhələdə matras istehsalının əsas xam malı olan paralon materialının istehsalı zavodunun və mebel klasterinin müxtəlif mərhələlərini parça ilə təmin edəcək toxuma fabrikinin qurulması planlaşdırılır.
İnvestisiya dəyəri 50 milyon manatdan çox olan müəssisədə ilkin mərhələdə 650 nəfər işlə təmin ediləcək. İşçilərin Cəbrayıl və ətraf rayonlardan cəlb olunması gözlənilir. İstehsal olunan məhsulların daxili bazara satılması ilə yanaşı, ixracı da həyata keçiriləcək. Litvanın Dominare şirkəti qısa müddət ərzində Baltikyanı ölkələrin və Şərqi Avropanın aparıcı mebel istehsalçılarından birinə çevrilib. Hazırda 2000 işçi və 200-dən çox korporativ müştəri bazasına malikdir. Qarabağston Məhdud Məsuliyyətli Cəmiyyət 2024-cü ilin iyulunda Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının rezidenti kimi qeydiyyatdan keçib. Şirkət yol və müxtəlif sahələrin abadlaşdırılması üçün dekorativ daşlar və səki bordyurlarının istehsalı ilə məşğul olacaq. İnvestisiya həcmi 7,8 milyon manat olan layihə çərçivəsində 95 nəfərin daimi işlə təmin edilməsi nəzərdə tutulur. İstehsal gücü 1 milyon 250 min kvadrat metr təşkil edəcək müəssisədə istehsal olunacaq məhsullar daxili bazarın tələbatının ödənilməsinə yönəldiləcək. Türkiyə texnologiyasından istifadə ediləcək müəssisənin 2025-ci ildə fəaliyyətə başlaması planlaşdırılır. Prestij Kimya Məhdud Məsuliyyətli Cəmiyyət 2022-ci ilin oktyabrında Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının rezidenti kimi qeydiyyat alınıb. Şirkət dezinfeksiya edici, maye yuyucu və ağardıcı məhsulların istehsalını həyata keçirəcək, zavod inşa edəcək. İnvestisiya dəyəri 5,8 milyon manat olan müəssisədə 214 nəfər daimi işlə təmin ediləcək. Türkiyə, Çin, Avropanın qabaqcıl ölkələrinin texnologiyalarından istifadə ediləcək müəssisədə il ərzində 30 min ton müxtəlif dezinfeksiya edici, maye yuyucu və ağardıcı məhsulların istehsal olunması nəzərdə tutulur. Müəssisədə istehsal olunacaq məhsulların daxili bazarla yanaşı, xarici bazarlara satışı planlaşdırılır. Qeyd edək ki, qeyri-neft sektorunun inkişafına mühüm töhfə verən sənaye parklarında sahibkarlığın inkişafı üçün əlverişli şərait yaradılıb və rezidentlər üçün stimullaşdırıcı tədbirlər tətbiq olunur. Hazırda Azərbaycanda 8 sənaye parkı, Sumqayıt Kimya, Balaxanı, Mingəçevir, Hacı Qabul, Qaradağ, Pirallahı, Ağdam və Araz Vadisi İqtisadi Zonası sənaye parkları fəaliyyət göstərir. Bundan başqa, ölkəmizdə kiçik və orta sahibkarlığın inkişafına təkan verən 4 Neftçala, Masallı, Sabirabad və Şərur sənaye məhəllələri fəaliyyət göstərir. Sənaye zonalarında sahibkarlıq fəaliyyətinin inkişafı üçün əlverişli investisiya imkanları yaradılıb. Bunun nəticəsidir ki, sənaye zonalarına sahibkarların marağı artmaqda davam edir. 2013-cü ildən etibarən sənaye zonaları üzrə ümumi investisiya həcmi 7,8 milyard manat olan 151 sahibkarlıq subyektinə rezident statusu verilib. Sahibkarlar tərəfindən sənaye zonalarına 6,8 milyard manatdan çox investisiya yatırılıb və 10.500-dən çox daimi iş yeri yaradılıb.
Bundan əlavə işğaldan azad edilmiş ərazilərdə mövcud sənaye parklarında əlavə güzəştlər də tətbiq edilir. Bunlara əsasən xüsusi güzəşli bank kreditləri, sosial sığorta ödənişlərinin subsidiyalaşdırılması, kommunal xidmətlərə 20% endirim, idxal olunan xammal və materiallar üzrə gömrük rüsumları və ƏDV-dən tam azad olma aiddir. Qarabağ və Şərqi Zəngəzur kimi Zəngilana da həyat qayıdır. Zəngilan qayıdışın qaranquşudur. Ağlı kəndindən başlanan böyük qayıdış bütün azad olunmuş torpaqlarımıza yayılır. Zəngilan rayonu ərazisində görülən işlər tezliklə yeni yaşayış məntəqələrinə də qayıdışın reallaşacağından xəbər verir. Zəngilan şəhərində inşa edilən rəqəmsal idarəetmə mərkəzinin təməli 2022-ci il oktyabrın 19-da Prezident İlham Əliyev tərəfindən qoyulub. Azər İşıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov dövlət başçısına məlumat verdi ki, rəqəmsal idarəetmə mərkəzinin elektrik təchizatı üçün 110-35-10 kilovoltluq Zəngilan yarımstansiyasından 2 dövrəli yeraltı kabel xətləri çəkilib. Mərkəz elektrik şəbəkəsinin vəziyyəti haqqında bütün məlumatları toplayan və emal edən, eləcə də avadanlığın rəqəmsal formatda idarə olunmasını təşkil edən nəzarət, mühafizə və idarə etmə sistemlərinin innovativ həll layihəsidir. Bu layihə yarımstansiyalarda optik rəqəmsal ölçmə transformatorlarının və yeni nəsil rəqəmsal avadanlıq komplekslərinin işlənib hazırlanmasını təmin edir. Yeni nəsil yarımstansiya bütün ölçülərin yüksək dəqiqliyini, vahidliyini təmin edir, avtomatlaşdırma insan amilinin şəbəkənin işinə təsirini azaltmağa, etibarlılığını artırmağa və elektrik enerjisinin ötürülməsi zamanı itkiləri azaltmağa imkan verir. Həmçinin enerjinin əldə olunması dəyəri və istismar xərcləri azalır. Rəqəmsal yarımstansiyadan qidalanan istehlakçılar elektrik enerjisi verilişində fasilələrin yaranması barədə məlumatları onlayn qaydada əvvəlcədən ala bilirlər. Bərpa olunan enerji mənbələrinin şəbəkələrə inteqrasiya edilməsi prosesi rəqəmsal yarımstansiyada avtomatik idarə edildiyindən elektrik enerjisi təchizatında fasilələrin yaranması tam aradan qaldırılır. Rəqəmsal yarımstansiya alınan və ötürülən elektrik enerjisinin miqdarına görə yarımstansiya işinin multifunksional rejimdə qurulmasını, cihaz və avadanlıqların bir-biri ilə koordinasiyasını tam təmin edir. Bundan əlavə, əməliyyatların paylaşıcı şəbəkənin tələblərinə avtomatik uyğunlaşdırılmasını, informasiya və texniki təhlükəsizlik sistemlərinin qərar vermə qabiliyyətini, yaşıl enerji mənbələrinin şəbəkəyə inteqrasiyasını da həyata keçirir. Yarımstansiya qapalı tiplidir, istismar və idarə etmə əməliyyatları məsafədən həyata keçirilir, daimi işçi heyətə ehtiyac olunur.
dövlətimizin başçısına yaşayış məhəlləsi barədə məlumat verildi. Qeyd olundu ki, yaşayış məhəlləsi şəhərin mərkəzi hissəsində, orta sıxlıqlı və çoxfunksiyalı zonada yerləşir. Layihə ərazisi məktəb və uşaq bağçası, Zəngilan Konqres Mərkəzi və Şəhər Parkının yaxınlığında yerləşir. Yaşayış məhəlləsi 5 hektar ərazini əhatə edir və 3, 4, 5 və 6 mərtəbədən ibarət olacaq. Ümumilikdə bu yaşayış məhəlləsində 334 mənzilin olması nəzərdə tutulub. Dövlətimizin başçısına yaşayış məhəlləsi barədə məlumat verildi. Yaşayış məhəlləsi orta sıxlıqlı ərazidə məktəb və uşaq bağçası, inzibati və ticarət zonasının yaxınlığında yerləşəcək və ərazisi 3 hektardır. Baş plana uyğun olaraq kompleksdə 3, 4, 5 və 6 mərtəbəli çoxmənzilli binaların inşası nəzərdə tutulur. Burada tikiləcək yaşayış binalarında 177 mənzilin olması planlaşdırılır. Dövlətimizin başçısına yaşayış kompleksi barədə məlumat verildi. Zəngilan şəhərində quruculuq işlərinin geniş vüsət aldığı yerlərdən biri də bu yaşayış kompleksidir. Kompleksin təməli 2022-ci il oktyabrın 19-unda Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın iştirakı ilə qoyulub. Bildirildi ki, 12 binadan ibarət yaşayış kompleksində ümumilikdə 104 mənzil inşa olunub. Yaşayış məhəlləsi şəhərin mərkəzi hissəsində, məktəb, uşaq bağçası və şəhər parkının yaxınlığında orta sıxlıqlı və çoxfunksiyalı zonada yerləşir. Zəngilan şəhərində otel kompleksində tikinti işləri davam edir. Prezidentin işlər müdiri Ramin Quluzadə dövlətimizin başçısına oteldə yaradılacaq şərait barədə məlumat verdi. Otel kompleksinin təməli 2023-cü il mayın 4-də Prezident İlham Əliyev tərəfindən qoyulub. Zəngilanın bərpası konsepsiyasında şəhərin turizm potensialı da nəzərə alınaraq ona uyğun infrastruktur yaradılır. 111 nömrədən ibarət olacaq otel binasında konfrans, iclas və ziyafət salları, fitness və spa mərkəzləri, qapalı və açıq hovuzlar, restoran və uşaq əyləncə mərkəzləri yaradılacaq. Kompleksin ərazisində həmçinin 10 kotecdə qonaqların istifadəsinə veriləcək. Oteldə 70 nəfərdən çox işçinin fəaliyyət göstərməsi nəzərdə tutulub. Kompleksin ərazisində üzüm və digər meyvə bağları salınacaq.
Bir sözlə, müxtəlif çeşidli yüksək xidmətlərin göstəriləcəyi otel kompleksi müasir standartlar səviyyəsində inşa olunur. Rayona səfərə gələnlərin rahatlığı üçün burada hər cür şərait yaradılacaq. COP29 kimi mötəbər tədbirə ev sahibliyi edəcək Azərbaycanın işğaldan azad edilən Zəngilan rayonunda gücü 10,5 megavat olan daha bir su elektrik stansiyası. Sarıqışlaq su elektrik stansiyası istismara verildi. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Babar Zayev dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Sarıqışlaq su elektrik stansiyası Oxçu çayının üzərində kaskad üsulla tikilən Zəngilan silsiləsindəki 4 SES-dən biridir və buna qədər digər 3 SES Cəhangirbəyli, Şayıflı və Zəngilan su elektrik stansiyaları Prezident İlham Əliyevin iştirakı ilə istismara verilib. Flora və faunanın qorunması üçün xüsusi qurğular quraşdırılmaqla yaradılan baş su qəbul edicidən çıxan suyun 35% çay məcrasında saxlanılmaqla derivasiya boruları çəkilib və borudan çıxan suyun itkisiz şəkildə təkrar çaya buraxılması təmin edilib. Sarıqışlaq su elektrik stansiyasında tikilən maşın zalında çayda su azalarkən özünün avtomatik dayandıra bilən 2 ədəd ekoturbinlər quraşdırılıb ki, bu turbinlər Oxçu çayın ekoloji axımında 2 dəfə artıq suyun çayda saxlanılmaqla olmasını təmin edir. Sarıqışlaq su elektrik stansiyasında 110 kilovoltluq açıq paylayıcı qurğu tikilib. Bu açıq paylayıcı qurğu nəinki sarıqışlaq su elektrik stansiyasında, eyni zamanda Şayıflı SES-də istehsal olunan yaşıl enerjinin enerji sistemi ötürülməsi funksiyasını icra edir. Burada həm yarım stansiya, həm də bütövlükdə su elektrik stansiyası rəqəmsal avadanlıqlarla təchiz edilərək avtomatik idarə etmə sistemi ilə təmin olunub. Sarıqışlaq su elektrik stansiyasında il ərzində 33 milyon kilovat saatədək elektrik enerjisinin istehsal olunması, bununla da 7,4 milyon kubmetr qaza qənaət edilməsi və 13 min ton atmosferə atılan karbon qazının qarşısının alınması nəzərdə tutulur. Sarıqışlaq su elektrik stansiyasının da daxil olduğu 4 SES-dən ibarət 42 megavatlıq Zəngilan silsiləsi işğaldan azad edilən ərazilərdə yaradılan ən böyük silsilədir. Yerli mütəxəssislər tərəfindən layihələndirilməklə tam yeni tikilmiş 42 megavat gücündə kaskad tipli bu 4 stansiya qoyuluş gücünün 70%-dən çox hissəsi ilə çalışır. Burada istehsal olunan enerjinin bir hissəsi daxili tələbata sərf edilir, artıq qalan enerji isə ölkə enerji sisteminə yönəldilir. Bu da regional enerji müstəqilliyini artırır və ətraf mühitin qorunmasına tövbə verir. Ümumilikdə isə bugünə kimi Azərenerji tərəfindən Qarabağ və Şərqi Zəngəzurda istismara verilən 270 megavat gücündə 32 ədəd su elektrik stansiyasında hava şəraitindən asılı olan digər bərpa olunan enerji mənbələrindən fərqli olaraq 24 saat fasiləsiz yaşıl enerji istehsal edilir. Prezident İlham Əliyevin regionun yaşıl enerji zonasına çevrilməsi barədə qəti mövqeyinin nəticəsi kimi ölkə enerji sistemi tarixində ilk dəfə Qarabağ və Şərqi Zəngəzur regionunda istismarda olan su elektrik stansiyaları hesabına bura ilin bütün fəsillərində xalis sıfır karbon emissiyalı regiona çevrilib və elektrik enerjisi tələbatı tam həcmdə yaşıl enerji hesabına təmin edilir.